Korkma. Sönmez o şəfəqlərdə üzən al sancaq. Sönmədən yurdumun üstündə yanan ən son ocaq. O mənim millətimin ulduzudur, parlayacaq. O mənimdir, o mənim millətimindir ancaq. Çatma qurbanın olum çəhrəni, ey nazlı hilal. Qəhrəman irqimə bir gül, nə bu şiddət, bu cəlal. Sənə olmaz tökülən qanlarımız sonra halal. Haqqıdır, haqqa çatan millətimin istiqlal. Mən əzəldən bəridir hür yaşadım, hür yaşarım. Hansı çılğın mənə zəncir vuracaqmış, şaşarım. Çağlayan sel kimiyim, bəndləri çeynər, aşarım. Yırtaram dağları, əngənlərə sığmam, daşarım. Arkadaş, yurdunu alçaqları uğratma, sakın. Siper et köksünü dursun bu həyası çaxın. Gələcəkdir sənə vəd etdiyi günlər haqqın. Kim bilir, bəlkə sabah, bəlkə sabahdan da yaxın. Bastığın toprağı toprağ deyərək keçmə, tanı. Düşün altındakı minlərcə kəfənsiz yatanı. Sən şəhid oğlusan, incitmə, yazıqdır atanı. Vermə dünyaları alsan da bu cənnət vətəni. Kim bu cənnət vətənin uğruna olmaz ki fəda? Şühəda fışqıracaq torpağı sıxsan, şühəda. Canı, cananı bütün varımı alsın da xuda, etməsin tək vətənimdən məni dünyada cüda. Ruhumun səndən ilahi budur ancağı diləyi, dəyməsin toprağımın köksünə naməhrəm əli. O əzanlar ki şəhadətləri dinin təməli, əbədi yurdumun üstündə mənim inləməli. Dalğalan səndə şəfəqlər kimi, ey nazlı hilal. Olsun artıq tökülən qanlarımın həbsi halal. Əbədiyən sənə yox, irqimə yox izmihlal. Haqqıdır hür yaşayan bayrağımın hürriyyət. Haqqıdır haqqa tapan millətimin istiqlal. Bu istiqlal bizim haqqımızdır. Bizə bu istiqlalı qızıl məcməyidə vermədilər. Bu istiqlalı Azərbaycan xalqı yüz illərin o başından istiqlalını qazanana qədər hələ bu gündə qurbanlar verməklə, oğullarını şəhid verməklə əldə eləyib, qazanıb və o bayraq dalğalanır. Və iləbət də Azərbaycan var olacaq, paydar olacaq. Nə qədər ki Azərbaycan xalqı var, nə qədər onun iyi oğulları var, o bayraq əbədiyən var olacaq. Çünki bir kişinin şərəfi onun başının üstündə dalğalanan bayrağıdır. Bayrağına sahib çıxan ancaq evinə, ocağına, namusuna, şərəfinə, övladının şərəfinə sahib çıxa bilər. Bunun başqa adı, başqa yeri yoxdur.